Salam dostlar, bugün sizlerlə birlikdə EFC Mobile'da Division Rivals'da karşı atak oynayacağıq. Gördüğünüz kimi dünya klası 3'əm, bir ulduzum var. İndi bu günlər sizlərlə birlikdə ən azı dünya klası 1 olmağa çalışacağıq. Gəlin keçək ilk maçımıza. Bəli dostlar, rəqibimiz tapıldı. Rəqibimizin adı Benidir. Real Madridlidir, biz də Qarabağlı. İndi sizə gəlin keçək maça. Gördüğünüz kimi dostlar, fırsatlarımız belədir. Göstərdim sizə. Bizim komandamız belədir, gördüğünüz kimi komandamız güclüdür. Rəqibin komandası isə belədir, 4-3-3 atak oynayır. Mən isə 4-4-1 atak oynayıram, 4-4-1-1. İndi top 2 tikədədir. 2 tikədən pas Rashford və gol. İndi biz ikinci fürsət ola bilər. David Beckham və 2-1. İndi Cancelo, Ekitike və gol, 3-2. Dalbadal gollar vuruq. İndi Ekitike, Rashford və alınmadı. Müthiş fırsat verilen rəqib. O da doğrusu oyun. Florian Wirtz və 4-3. İndi aynı atakdadır rəqib. Rəqib hesabı bərabərləşdirdi də. Amma biz hesabı 5-4 edirik. Gol vurduq. İndi Wirtz. Bu da gol oldu. Rashford. İndi 2-2 zərbə və gol, 8-7. Rashford yenidən pas atır, 2-2. Yo, Wirtz attı. Wirtz aşağıdan 2-2 gördü. Yo, Rashford və gol. 9-8. Əzləyicilər indi Wirtzdən 2-2-yə. 2-2 əzləyicilər və 10-8 olur hesab. İndi Rashford atır pasını 2-2'ye və 11'ə 9. Son bir hücumumuz daha olacaq. Hakim bir hücum daha verir. İndi Wirtz süre doldu və ilk oyunumuz 11-9 bitir. Gördüğünüz kimi indi gəlin dostlar keçək ikinci maça. Dostlar, rəqibimiz tapıldı. Rəqibimizin adı Buyar. Gəlin isə keçək maça. Gördüğünüz kimi fırsatlar belədir. Az çox mənim üstünlüyüm var gördüğünüz kimi. Fırsatlarda az çox üstünlüyüm var. Gəlin dostlar keçək maça. Bizim kanalımız belədir, 4-4-1-1 atakda istifadə edirik. Rəqib isə Buyardır, 4-3-3 atak işlədir. Rəqibətən də güclüdür, amma qapıçılar biraz zəifdir. Bono 118-likdir, yəni ümumi 114-lükdür və maç başlayır. İndi Wirtzdən 2-2 və gol. Gol. Rashford atır pasını və gol, 2-0. 2-2. Beckham və gol, 3-0. Dördüncü gola yaxınlaşmışıq. Rashford və 4-0. Hesab 4-0 olur. İndi Wirtzdən yenidən 2-2, nə qalsın 2-2. Və zərbə alınmadı. Zidane, əfsanə Zidane vurdu. Gol vurur Zidane. Rashforddan Wirtz və 6-0. İndi görək Buyar adlı rəqibi nə edəcək. İndi Wirtz heç nə edə bilməz çünki hesab 7-0 olur. İndi Zidane 8-0. İndi rusvayçılıq ola bilər bu, biabırçılıq. Rəqibin interneti gedib. Wirtz affetməyəcək rəqibi. 9-0. İndi bir adət daha gol istəyirik. Bütün azərkeşlər coşub. Bir gol daha istəyir. Zərbə alınmadı, təkrar zərbə gol oldu. 10-0. İndi 2-2 yenidən Rashford alınmadı, vurmadı. Və son hücumumuz verir hakim bizə. Wirtz və gol, 11-0. Gördüğünüz kimi 11-0 utduq. İndi keçək ikinci maça. Daha doğrusu demək lazımdır çünki dünya klası 2 oluruq. İndi isə ödüllərimizi alırıq və keçirik ikinci maçımıza. Rəqib belədir, Basel 7 dadır. Gəlin dostlar, gözləmədən keçək maça. Bu arada fırsatları göstərmək istəyirəm. Fırsatlar bizdə biraz azdır, yəni bu biraz bizim üçün pisdir. Amma yenə də əlimizdən gələni edəcəyik.
Keçək maça. Maç başlayır. Həqiqətən də çox istədiyim yamyaşıl çimlərdə oynayırıq. Yəni bizim stadda. Top Ekitikədədir. Ekitikədən Rashford və 1-0. Yox, alınmadı. Hə 1-0 oldu. Hə, amma rəqibdən gəldim. Elə bildim bizimkilər vuracaq. Ayır olsun bizimkilərə. Vuramadılar amma bu dəfə fərqləndi David Beckham. David Beckham fərqlənməyə bacarır. 2-2 gol 2-1. Gol vurur sanki. İndi 2-2 2-2 alınmadı. 2-2 fırlanır Rashford və 3-2. 3-2 olur hesab. Wirtz, Vinicius, Rashford zərbə və 4-3 olur hesab. 2-2 və 5-4. Hesabı 5-4 edirik. 2-2. İndi atır pasını. Unuttum kim var orada. 2-2'de deyəsən gol. Görmədim tam kim vurdu amma yenə də gol vurduq. Goldur. Wirtz alınmadı. Wirtz 2-2 və bu səfər gol vurduq. 7-6. Bu üstünlüyümüzü qorumalıyıq hər ehtimala qarşı. Hər an rəqib gələ bilər üstümüzə, sıçraya bilər. Onu necə save etdi rəqib və geriyə eləyə də bilərik. Hər şey ola bilər. Yox, biz nə etdik? Nə etdik biz? Alınmayacaq dostlar deyəsən. Alınacaq mı? Haydi rəqibə imkan vermə. Vur və gol. 9-8 və gol. Bitti bu maç. 9-8 qalib gəlirik. Hakim yəni belə qapıçının bağlı oynamasından nəğmən yenə də qazanırıq. İndi isə keçək yenidən maçımıza keçək. Rəqibimiz belədir. Berat 99 100% düşdü. Keçək maçımıza. Fırsatlar belədir bizdə sanki bir çıxqanaq çoxdur. Yenə də olsun eyni demək olar ki eynidir. İndi isə yəni dostlar keçək Galatasaray Qarabağ oyununa. Yəni belə komandalar belə göstərilibdir. Belə göstərəm. Və gördüyünüz kimi rəqibimiz 4-4-1-1 atakı seçib. Biz isə 4-4-1-1 atakçımızda eyni istifadə edirik. İndi isə gəlin keçək maçımıza. 3-2-1 və oyuna start verildi. Hər iki komandaya uğurlar diləyirik. Wirtz və dirək top direkdən qayıdır. Bakın. Beckham və 1-0 hesab açılır. Berat 99 hesabda geri düşür. Resul isə hesablarına çıxır. Zərbə və 2-0. Getdik. İndi 2-2 dirək təkrar zərbə alınmadı. O da alınmadı. İnana bilmirəm. Wirtz və alınmadı. O da alınmadı. Ay Allahım. Nələr baş verir bu oyunda. İndi Rashford 3-1. Hesabda 2 top üstünlüğü ilə davam edir oyun. 3 üstünlüğe çıxdı, 3 top fərqə çıxdı üstünlüğümüz. 2-2'ye düşdüyündən gol vurdu rəqib. 4-3 oldu hesab. İndi 2-2 5-2 5-3 oldu hesab. Maçan gol vursam bu da vurur. İndi 2-2 6-4 İndi rəqib ancaq hakim şeylir. Ona indi ancaq şey verir. İndi Rashford 7-4. Hesabda daha doğrusu yani 7-5 olur hesap. Beckham ve gol 8-5. 8-5 olur hesap. Rashford 2-2 9-6. Bir imkan daha versin ve 16 edək hesabı. Ümidvaram ki imkan verer. Verir də zərbə alınmadı dirək. Olsun yenə də. Takışda qazanırıq dostlar. Gəlsə dostlar keçək ilə maça, amma demək istəyirəm ki dünya klası 1 olduq. Maç oynamazdan əvvəl bizə 100 dənə dərəcə yüksəltmə puanı verir. Təşəkkürlər bildirirəm oyuna. 357 ədəd oldu bizdə. Gəlsə dostlar keçək maçımıza. Bu arada əgər 2 ədəd maç qazansaq, qutarıq dünya klası 1-i. Rəqibimiz belədir. Savitex Portuqaliyalıdır. Portugiz seçib keçək maçımıza. Bu arada göstərmək istəyirəm sizə fırsatlar o ikisi də lap eynidir. Bu səfər haqqı eynidir. Gəlin dostlar keçək maçımız. Komandaları indi sizə göstərəcəm. Rəqib belə idi gördüyünüz kimi. Bizdə də 4-4-1-1-dir.
atakdır. 118 genik. Keçək maçımıza. Maç başlayır. Ekitike. Wirtz. Fulyoran. Wirtz 1-0. Rəqib qapısında qol gördü. Birinci saniyədən. Ekitike. Bu da 2. Bu da 2. Rəqib elə təzə açır hesabı. Sabahın xeyir deyirik. İndi 2-2, 3-2. Baxın belə, bax belə. Belə oynayayım mənim üçün. Rashford 4-3. 4-3 edirik hesabı. Wirtz risk etməməliyik. 5-4. 5-4 edirik hesabı. Ekitike atır pasını Rashford'a. Rashford 6-5. 6-5 edirik hesabı. Amma nətər 6-6 oldu, o mənə çatmır. Rashford 7-6 olur hesab. 7-7 etdiğinde də Suarez mənə əsəbləşdirir rəqib. Wirtz'dən Ekitike'yə 8-8 olur hesab. Rəqib çox avans verir rəqibə. Gol, Rashford gol. İndi rəqibi üstələdik bir top. İndi bunu 2 topa çıxarda bilərik. Çıxarda bilmədik. Baxın, oyun bilərəkdir bunların hamısını. Sanki proqramlaşdırılıb. Uf! Bu qolun təkcanını sizə göstərməliyəm. Nə qəşəng qol idi elə. O nə qəşəng qol idi elə. Ay, imkan verməyək. İmkan verməyək. Niyə imkan verirsə? Rəqib bir dənə qol vurmasın, hə. Ümidlərimiz gedir. Bu necə vurdu? Məzələnsən sən məndən. Mümkün deyil də uduzmamız. Bilərik oyun. İndi rəqibimiz belədir. Loxstandır, nəsə. Galatasaray seçib, keçək maça. İlk öncə hələ göstərmək istəyirəm. Komandaların fırsatlarını yenə bizə az verdi. Əlbəttə ki, yəni oyunun maks ədaləti budur da. Necə deyim? Nəyəsə, gəlin dostlar, keçək maçımızı. Komandaları göstərim bu səfər sizə. Rəqibin komandası belədir. 120 göndə həqiqətən də 4-2-4-ü seçib möhtəşəm komandası var. Bizdə də 118, onlarda 126-da biz takışda biz qəşəng oynayacağımız əminik. 4-4-1-1 atak seçmişik. Və maçımız başlayır. Florian Wirtz'in toxunuşu ilə. Pas gəldi. Zərb bu nə idi belə? Ekitike 1-0, 1-1. Yıldız attı rəqibdən də, bizdən də Ekitike attı. Ekitike 2-2. İndi Rashford. Niyə ayağında o qədər oratdı? Niyə ayıbılı? Çatmır bunlarda da. Ekitike. O nətər qol olmur? Çıxa bilmirəm buradan. Wirtz 3-3. Davay. Həri. Niyə mən qol vuranda məni rəqib qol vurur? Oyun da ədalətsizliyi tutub. Gol. 4-4. Mən niyə vuranda bu vurur? İndi 5-5 edə bilərik hesabı. 5-5 edirik. Ay dönüm. İndi gəlirik. Dumfries. Real'ın tez oyuncusu ola bilərdi. Özü də vura bilmədi. Çolaq. Ekitike 6-7. 6-7. İndi Wirtz Ekitike 7-8. İndi ya onu nətər buraxırsınız siz? Rashford o da alınmadı. Yalvarıram rəqib qurban qoy bir dənə bunu vuraq. İndi gol. Ona 8-11. Haydi bari 9-cu gol vuraq. Zərbə o da alınmadı. Belə qutardı oyun. Yəni necə deyim yəni. Yəni geri çox olan oyunda qazanır da. Bir ədalətsizlik var, o deyim ki. Yəni nə deyim də mən bu oyuna. Takışda 2 dənə oyun oynayaq, qazanaq da albadal keçək buranı qutaraq. Dünya klası dostlar. PES FC Mobile'da klasmanda rəqibimiz belədir, Hotfiko. Əgər siz bunu oynuyorsunuzsa, FIFA'nı, bunu unutmayın ki, kimin əgər kadro geni çox olursa, hər zaman o olur. Məsələn, məndə indi çox olsa, deməli mən olacaq. Məsələn, mən indi fürsətləri çox verməlidir. Bax, az verdi. Deməli, rəqib ya
118-dirsə, mən neyinsə deməli haqq ədalət yerini tapmır. Əgər 119-120-dirsə, onun sözüm yoxdur da, Yes Mobile. Göstərəcəm indi sizə dostlar. Baxın, rəqibə baxın 119 gen. Onlar da onlar. Geni çox olana rəqib verir. 4-3-3 Ronaldo seçib, biz də 4-4-1-1 atak seçmişik. Rəqibin poylasında oynayırıq. Maça başlayır. Ayo biz özümüzdə deyilik. Zidane gol. Möhtəşəm bir gol. Ekitike 301. Möhtəşəm bir gol. Rəqibi sanki mumcuq kimi düzdü, sıraya düzdü. Strollback yoxsa David Beckham. David Beckham qalib ayrılır bu mücadilədən. İndi David Beckham pas gəlir Ekitike'yə. Ekitike 4-2 4-2 İndi Ekitike 5-3 belə deyirəm dostlar. Yəni nə qədər desəm də mənim çox xoşdur belə demək. Rəqibə acımıram. İndi gol gəlir. O necə olmur? Yox, orada niyə dayandırırsan? Gül kimi gəlirəm də. 1-6-4. Əslində 7-4 olmalı idi hesab. Olsun yenə də canımız olsun. İndi kəllə alınmadı. 6-6 oldu. Nətər gəlir rəqib qonla. Rəqib düzün deyirəm. Şeyin rəqibinə şotunu yaşayır. Hakimin şotunu yaşayır rəqib. 7-7. Nə oldu bu oyuna? İndi top bilmirəm kimdədir. Zərbə 8-8. Haydi son saniyələr. Düz deyirəm də mən. Rəqib qapısının şotuna yaşayır. İndi bax. Yaraşdıranmadım rəqibə heç mən. Mən heç yaraşdıranmadım rəqibə. 11-i də vursa işini uduzdum da daş. Necə rəq qaldı bunu vurmağa. 11-10. Yəni yenidən böyük bir ədalətsizlik ilə qarşı-qarşıya qaldım. Nə deyim? Nə deyəsən ki? Olsun yenidən. Yenidən keçək. Mən bu günləri inad eləmişim də onu eləyənə qədər davam edəcəm. Anısı var rəqib. İndi rəqib gözləyirik. Başladı da. İndi başladı rəqib. İndi komandalar göstərim sizə. Fırsatlar yenə az da yolla. Rəqib bilər eləyir. Oyun bilər eləyir sanki. Mənə bilər eləyir. FC. FC bilər eləyir ki, mən uduzum da. Rəsul düşsün, nə bilim nə. Oyun bir dəfə də olsa mənə icazə verməz ki, mənim genim az olsa da mənim üstünlüyüm daha yaxşı olsun. Hər maç uduzuram. Nəymiş genim azdır. Mən istəyəcəm genimi nə tez artırıram. Rəqibə bax 119 geni, ancaq 119 geni. Qardaşım, adamda o qədər düşük oyunçular var ki, dostlar. O gün görürəm, cəmaatın bütün kadrosu 113-114 oyunçularda, amma gedir 118 olur. Mənim oyuncumda, kadromda ən az səviyyəli oyunçular belə 115-116'da. 516'da yenə də alınmır. Ona qoluydu öyle, aman Allahım. Ona qoluydu, orada tək cavab göstərəcəm. Ekitike alınmadı. Zərbə də alınmadı. Rashford, Ekitike, 2-2. Yenidən 3-2 olacaq. Yəni ədalətsizliyin simvolu. Qardaşım, Henry şəhçidir, o nətər şey olsun. Şəhçi deyəndə müsahibə aparır da, o nə dəxlisi var oyunçuluğa. Ekitike 4-3, 4-3 önə keç. Önə keçək deyirəm. Aha, rəqib top bitirdi, bir dənə də top bitirdi. Rəqib fürsəti azalır rəqibin. Haydi, 5-3. Üstünlük gəldi. Bizdə üstünlük yarandı. Haydi Ekitike. Pas versə. Oldu. Artıq maçı buradan verən deyiləm. Buradan vermək çox düşük ehtimaldır. Onu vursaydım bəlkə də həll eləmişdin bizim taleyimizi. Virts. Haydi Virts. Virts 7-4. Taley əldə olundu artıq. Yəni 3 dənə qol vura biləcəyinə zənn etmirəm. Zənnimcə vura bilmirəm. Bitti. Biz qazandıq. Virts. Mən elə bildim şey üçün vuracaq. Vur da. Neyse. Ekitike ilə buradan yoxlayaq. Megara çok kötü vuruyor Megara. Taca gitti top. Bizim niyə evə gəlmədi o top? Mənim şübhəli gəldi o top. Bəlkə stadion şeydir, orada elə şübhə.
Ektik elə vurdu ki, bizim məhliyə qədər gəldi, saraya qədər. Qoat Messi-də rəqib Real Madrid seçib nətər olur? Bu Messi-dir, amma Real Madrid-cidir. Bəlli deyil, aləm deyib bir-birinə. Fürsətlər yenə biz lazımdır. Dəlirəcəm. Gördüyünüz kimi rəqib belə 4-3 atak seçib, 119 yenə 119 artıq anlaşıldı da söhbət. Söhbətimi anladım da, artıq EFC, yəni artıq sən cicdəmisən, nə promoy. Mən əsəbləşdirmədim, mən bax, ilişməyə adam axtarımsan. Ekitike, indi pas gəldi Virtsə, Virts, haydi, gols. Uf, gols. Uf, nə qəşəng girdi qapıya. Möhtəşəm qollar atma olur EFC-də. Uf, bu da 2-2. Bax, rəqibə xəbərdarlıq eləyirəm, daha doğrusu EFC-yə. Mənə belə rəqiblər göndərməsin, geni çoxlan, çox güclü olur. Buna bax, nətər vurum qardaşım? Gül kimi boş bir qapıydı da, vuracaqdım gül kimi. Oyunda da bütün gün. Qol, bu belə. O vuramarıq, amma bax belə vurarıq sizə. Uf! Uf! Nə tonu vuramırsan? Mənə də əsəbləşdirsən ha sən oyun. Mənə başımı oynatmır. 4-4. Əslində hesab 6-4 olmalıdır. 2 ilə qolum sayılma da. Yəni rahat qollar idi, onları ata bilmədim. Qol 5-4. Bax belə. İktike. 2 2 6-5. İndi Rashford 7-6 dadank. Və belə mən sizə bax belə sinyal verirəm. Uf! 8-6. Talih yəlli olun deyə qardaşım. Talih kim, biz kim. Və gol. 9-6 dadank. Bax belə ağlama, mələmə. Salfetka verim, quzu kəsim sənə. Salfetka verim, quzu kəs deyim. Bax belə. Keçirik sonraki maçımıza. Rəqib tapıldı. Ren altdan xət 565. Yəni qapıçısı kimdir o? Qapıçını tanımadım. Deyəsən Juan Garcia'dır. Vay yenə versə heç nə demirəm də mən. Tamam. Nə deyim mən? Nə deyiləsi nə var ki? Mən deyim. Cəmaət Real Madrid seçir deyilədi bəlkə də. Rəqibə bax, dediyim kimi Juan Garcia 121 gün. 121 gün qəşəngdir. Rəqib 4-3 4 ataqdı. Mən də 4-4-1-1 atakam. 118 canım dostlar keçək maça. Full yoran birisi ilə toxunuşu ilə bizim tərəf maçı başlatdı. Tike 1-1. İndi Rashford pas gəldi. Ekitike 2-2. Rəqib nə olduğuna şaşır. 3-3. Dembele attı, bizdən də David Beckham attı deyəsən. Bəli, David Beckham attı. İndi pas gəldi. Ekitike 4-4. 4-4. İndi ayda bu pis pas oldu. Hara vursan ayağın boşda qaldı. Ayağın gedərə sonra. Virts 5-5. 5-5 amma 6-5 oldu hesab. Zidane, Zizou Arturo açır ortanı. Gol. 6-6. Haydi 7-6 eləmədi. Qoy biraz sevincimiz, hisslərimizi yaşayaq. 6-7 6-7. Ayda alınmadı. Bax olmadı ki rəqib. Mən səvləşdirmədim. Virts haydi. Haydi Kitke. Yolla. Virts. Tike alınmadı. O da alınmadı. Virts hara vursan. Dayı talih əlli olunub da. Haydi. Qol olsa nə olacaq? Mənim neyimə. Nə işim arayacaq da. 12'ye 9. Olsun. Təkcə sağ olsun. Olsun da dayanarıq. Qaldıq ha. Hələ var. Gözlə. Son maç haydi. Bax bu son maç ola bilər.
Bax, son maç ola bilər. Ey adı Gamer 2012. Neyse. Başlayaq. İnşallah bu səfər istədiyim kimi mənə fürsət verir. Bax, fürsatı bu səfər də pis versən. Ay dədəm vay. Mən nə deyim dəqiqə. Mən sonra deyirəm ki, əsəb olma mən. Hay Allah. Allahım. Neyse. Əsabım bozulmaz. Qoymazım. 120 cem görsən? 3-4-1-2. 4-4-1-1 atak Rizon 8 Gen Resul EX Mobile. Kral Resul. Ekitike. Topu başladır. Vuruyorum Wirtz. Rəqibini... Ne oldu orada? Ortan açır. Haydi. Dəymədiyə buna. Məncə dəymədiyə buna. Boş vaxt itirdik. 14 saniyə getdi boşuna. Hə, getdi vaxt idim orada. Çəş yeməsəydim. 2-1. Haydi, icazə verməyək. Vur oradan Zizu. Zizu vur. Vur oradan Zizu. Gol! Zizu. Bu arada dostlar, yaxınlarda Brawl Stars videosu gələcək. Narahat olmayın. Biləm özlədiyinizi və gol! 3-3. Bu arada dostlar, bir çox biləm oyunlar istəyirsiniz, ancaq eyni oyunlardan sıxılmısınız PES-dən. Təzə oyunlar da gələcək, narahat olmayın. Hesab 4-4 oldu. 2-2 5-4. İndi David Beckham attı pasını. 2-2 6-5. Ya 6-6 elədi hesabı. İndi Wirtz, ay Allahım. Mən əsəb. Hələ 6-6 da qalsın hesab. Haydi. Ay nə qalsan sən? Bilər eləyir. Bütün əsəb çorlan nə mən? Yalvarım vur. Sol. Yenə də dostlar pes etmək çoxdur. Mətnə davam edirik. Rəqibimiz Mətdir. Bu səfər şükür Allah verdi biraz fırsat. Allah'ım sənə şükürlər olsun. İndi fırsatlarım dağıldı. Amma yenə də şükür eləyək. Buna da şükür olmalı. 4-4-1 atak seçmişik. Rəqibi isə nədir göstərəcəmdirsə 115-4-3 atak. Bundan elə taxta parçası bundan baxalı deyə kadrodan. Bu mənə udacaq. Puh! Qorxdum üstümə şir gəlir. Neysə. 2-1-0. Top kaybı rəqib yaşar. Görürsünüz, yəni oyunçularının durumunu, vəziyyətini yazıq. Gol 2-1. Tripis kimdə ala? Belə oyunçular komandaya qatmaq heç bir şey əldə etməyəcək. Rashford alınmadı. İndi Rashford 3-2. Əminəm buradan qol vuracağına. Əmin idim. İndi Rashford da qol ola bilər. Yox, bizdən. Ana qarsan nə sən də çatır et David Beckham. Səndə çatır. Səndə beyin var. David Beckham 4-3. Haydi. Rəqib donusuz internet save. Ons kim qabağıma çıxsa internet save olur. İnternet save olur. Stretch. Niyə bitirdi orada? Çolağım bir çolaq. Hayda, o niyə çölə çıxdı? Hayda, vaxtdan getdi. Hayda. Yes, gol. 5-4. Bax belə 10-ca saniyə dözək qalım. 10-ca saniyə döz. Bunu da vur David. Bunu da vur. Gol. 6-5. Son saniyə. Vur. Gol. 7-5. Bax belə, davam edirik. Pes etmək çoxdur demişdim sizə burada. İkinci. Tamam. Son maç ola bilər bu.
Bu son maç ola bilər. Hər an ola bilər. Və dostlar, rəqib belə oldu, yazan oldu, gəlin dostlar keçək. Haydadan. Yenə az verdin hə sən mənə fırsatı. Nə deyirəm, heç nə demirəm də pes. ES Mobile heç nə demirəm. Rəqib belədir, ay Allahım yenə. Nəysə, bizim komandada belədir. 4-4-1-7-28 gün yenə inanım yoxdur, çünki rəqib yəni nə qədər geni çox olsa o qədər güclü olur. Oyun 100% yenə onun şotunu rəqib qazanacaq. Görürsünüz də, bu Henry nədir? Bağlı kart. Bax, vuranmadı, indi orada vura bilərdi məsələn. Görürsünüz? Mən haçan bir söz desəm var, gözləyir onu. Nəysə. İndi Rashford 2-2. Mən haçan bir dənə yaxşı söz desəm, o dəqiqə bir göz dəyməlidir qardaş. Gol 3-3. Ben de 4 olacaq. Bilirdim. Onca dostlar hesabı deməyəcəm, özünüz baxın. Demək istəmirəm hesabı dostlar. Hesabı demirəm, onda belə olmur. Yəni hesab sözünü açmayacağam mən dilimə. Şot sözünü deməyəcəm. Gol sözünü açmayacağam mən dilimə. Gol. Yenə ay Allah. Ay Allah, 6-7 hər şey ola bilər. Futboldu bu, 8-7, ay. Qırğın gedir oyunda qırğın gedir. Qırğın gedir, gol. 8-9. Şahidlar şotu demək istəyirəm bəlli deyil. İndi gol, 9-10, rəqib qorxur ha rəqib. Bir dənə rəqib topu itirsim də, vurma da, çolağın biri, vurma. Ürəyim partlayardı. Bunu vursam nə dəyişəcək? Rəqib bilər eləyir də. Dostlar, bu arada bir şansımız qalıb. Bildiyiniz kimi hər qalibiyyətdə 3 dənə xal verir. Bir də baxın. Baxın burada. Burada gördüyünüz kimi 5'dir. Burada da 8 istəyir. Biraz pis yandı. 8 istəyir. Əgər biz hər qalibiyyət 3 dənə verir. Hər bərabərlik 1 ədəd verir. Yox, 2 ədəd. Dəqiqə. Zəhmət olmasa 2 ədəd verir. Məğlubiyyət isə sadəcə 1 ədədlə yetinir. İndi bizim istədiyimiz təbii ki də qalibiyyətdir. Əgər qalibiyyət təqdirində maçdan gələcək 1 ulduz qalibiyyətdən və oradan da gələcək 1 ulduz bizə dünya klasını tamamlamamıza kömək edir. Yəni bizə lazım olan odur ki, dostlar, maçı qazanmaq. Əgər bu maçı qazansaq dünya klasını keçirik. Qazanmasaq mən nə deyəcəm bilmirəm da. Nəysə, keçək maçımıza, gözlətmədən sizi keçək. Rəqib tapıldı. Rəqibin adı Dılı Böyüşxı. Barçalıdır. Barçadan nifrət dolu gözlərlə baxmışam ömür boyu. Bunu unutmayın. Rəqibin fırsatı çox verdi bizə. Bu belə dodank. Bu maçı trilyard faiz qazanacağım. Yəni o qədər əminəm ki, belə yasana baxın belə quluncunu belə qıra bilərəm. Rahat ol yəni. Komandamızı görmüşsünüz. Rəqibdə də 112. Rəqib ölməlikdir, yəni cənnətlikdir. Nəysə, Wirtz. Rəqib eşini edə bilməyəcək. Haşim, başlamaz eləmədi o həmin hərəkəti. Rəqib sanki məzələndi, axırda dedi ki, Rasul gəsə bir dənə şot verim, səni şişəlləndirim. 1-0, bu belə, dodank. Amma rəqib rəqib niyə vuramır? Dedim gözləyəcəyim də, gözləyəcək dostlar. Nəysə, Rashford, gol, 3-1. İndi çox yaxınıq olmağımıza, dünya klası bitirməyimizə, 4-1. Deməkdən dilimiz qurumayacaq. 5-1 artıq garantilədik oranı. Öz yerimizi garantilədik. Nə fərqi var 5-2 elədim mənə? Neyniyim qardaşım, neyniyim? 2-2, bu da sənə 7-2. Olmadı. Amma bu sənə 7-2 qardaşım. Bu sözümü unutma. Yaxşı qıqam. Öpürəm sənə. Maçı.
Cənnətdiysən də qardaşım. 8-3. Mələmə, ağlama. Qabamda diz çök. Yalvar ki, mən səni maçsam. Onsuz salsam belə sən nətər gələsən. Bu 12 saniyədə 9 qol vurdu. Oh my god. Rashford dirək. Kitike 10-4 və son həmləmiz, bəlkə də son həmləmiz, son həmlə və gol. Və bəli, əziz izləyicilər, 11-4 qurtardı və gördüyünüz kimi animasiyanı sizə göstərirəm. Efsanevi 5 olduq. Həqiqətən də çox sevincliyəm. Yaxşı ki, bu qədər gəldim. Bu arada dostlar, bir şey demək istəyirəm ki sizə. Mən az öncə görevlərdən xatırlayırsınızsa, bir dənə şey almışdım. Draft paketi. İndi bunu sizinlə açmaq istəyirəm. Görək bir yerdən nə çıxacaq, ona baxmaq istəyirəm dostlar. Məncə ümidvaram ki, qəşəng bir şey çıxar. Ümidvaram ki. Yəni, bir şey çıxmadan takışdı sizin canınız sağ olsun uşaqlar. Mənim üçün dəxlisi yoxdur bunun. İndi, buradan açırıq. Məncə, buradan, dostlar, bunu açaq. Daha bir şeydə burada pul var falan var. Ona görə məncə bunu açaq. Buranı da açıq. Yox, buranı açmaq olmur da. Baxın da dostlar. Xeyr, açmaq. İndi, buranı açırıq, ən popüləri. 6 tərəf, 65 dənə var. İndi, bəxtə. Bu köhnələrdir, bu daha yaxşıdır. Buradan daha yaxşı unutuş gələ bilər. Haydi. Görək nə olacaq. İndi, Kolumbiya, Ekvador'da da neydi o? Kolumbiya. Bu nədir o? Nə belə unutulanla gəldim üstümə. Takışda olsun dostlar. Belə də olsun. Sağ olun. Salamat qalın.